O, Azərbaycan fotoqrafiya sənətinin salnaməsini yaradan şəxsiyyətlərdəndir. Kino sahəsində də sözünü deməyə bacaran əməkdar mədəniyyət işçisi Pərviz Quliyevin 80 illik yubileyi təntənəli şəkildə qeyd olunub. İnsanları keçmişə, uzun illər əvvələ qaytarmağı bacaran fotoqrafiya sənətində tarix və xatirələr görüntülərlə danışır. Azərbaycan kinosunun qızıl dövrünün şahidi və iştirakçısı olan Pərviz Quliyev də obyektivin gözü ilə bizi milli kinonun parlaq illərinə aparır. O, kino tarixinin keçdiyi inkişaf yolunu fotoları ilə əbədiləşdirib. Pərviz Quliyevi 45 ildən çoxdur tanıyıram. Yəqin ki, bu öz peşəsi üzrə yəqin ki, ən xoşbəxt adam. Çünki biz efirlərdən, televiziya ekranlarından gördüyümüz ən məşhur insanları, o insanlar ki, onlarla biz qurur duyuruq, fəxr eləyirik. Onlar hamısı Pərviz müəllimin ekranının laboratoriyasında olublar. Onu ilə münasibə, saatlarla, günlərlə bir yerdə olublar. 1961-ci ildən Azərbaycan Film Kinostudiyasında çalışmağa başlayan Pərviz Quliyev tərtib etdiyi fotoassistentlərlə hər zaman ölkəmizi tərənnüm edib. Şəxsi təşəbbüsü ilə kinostudiyada çəkilən fotoşəkillərin və negativlərin arxivini yaradıb. Kadrlara baxdıqda özü də illər əvvələ səyahət edir. 55 il kinoda işləyə-işləyə bütün bizim görkəmli xadimlər, görkəmli qarifiyyələrimiz, hamısı ilə işləmişəm. Bütün o qarifiyyələrlə mən filmlərdə işləmişəm. Mənim bundan xoşbaxtlıq nə ola bilər? Hər rejissordan, hər operatordan bir şey götürmüşəm. Ona görə mənim 50-yə yaxın filmim olub. Pərviz Quliyevin lenti aldığı kadrlar bugün Dövlət Film Fondunun foto arxivini zənginləşdirir. Pərviz Quliyevin film fondunda çox böyük sayda foto şəkilləri saxlanılır. Eyni zamanda Pərviz müəllimin film fonduna verdiyi, hədiyə verdiyi bir neçə nadir kino aparatlar da həmin fondda qorunur, saxlanılır və biz fəxr edirik ki, daima Pərviz müəllimdən təmasdayıq, biz onunla çalışırıq, işləyirik. Beynəlxalq Muğam Mərkəzində sənətkarın 80 illik yubileyinə toplaşan dostları, tanınmış kino xadimləri, fotoqraf, rəssam Pərviz Quliyevin yaradıcılığından söz açdı, xatirələrini bölüşdülər. Bildirildi ki, kino salnaməmizin tarixini əbədiləşdirən sənətkar Azərbaycan filmlərini foto dili ilə gələcək nəsillərə çatdırmaqda müstəsna rol oynayıb. Yubiley mərasiminin bədii hissəsində tanınmış incəsənət ustalarının ifasında Azərbaycan kino filmlərindən musiqilər səsləndirildi. Nəzrin Əzizdi, Emin Əhmədzadə, Mümtaz Xəlilzadə, Mədəniyyət Xəbərləri.